Əziz izləyicilərimiz, hal-hazırda biz Qəhrəmanlar Parkındayıq. Ağcabədi rayon Muğanlı kəndində Şəhid Malik Mirzəyev adına Qəhrəmanlar Parkında. Və bu günləri parkda bayraq dirəyimiz düzəldilibdir. Yağış yağmasına baxmayaraq Şəhid ataları bayrağı qalxılmaq üçün yığış oturlar parka. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əziz izləyicilərimiz, şəhid ataları gəldi. Bayrağı bu parka hədiyyə edən anamız da Məmmədov Məhəmmədin anası aylar öncə bir xahiş etmişdi ki, oğlum hər bir zaman boş saatlarını gedib bayraq meydanında oturar, bayrağa tamaşa eləyərdi. İcazə verin, bu parkın da bayrağını mən alım. Və sağ olsun, var olsun ki, bayrağın dirəyində Yeni Azərbaycan Partiyasının sədri Rövşən müəllim hədiyə etdi. Və bir neçə gün bundan öncə şəhid Hüseynov Əhmədin atası Əhmədəli əmi zəng etdi. Nə dedi, onun özü desin. Buyur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Mən yuxuda gördüm ki, Qəhrəmanlar Parkın ziyarətə gəlmişəm şəhidlərimizi. Evladım bana yuxuda dedi ki, Gətdi məni bayrağın dirəyinin yanına, dedi ata, bu bayrağı sən qaldı. Mən də onu özümə bir boş bildiyim. Şəhid həmkar ataları, həmkar yoldaşlarımla, qardaşlarımla birlikdə gəldim bu parka. Mən bu bayrağı aldım. Onun buranın işıqlanmasına, parkımızın işıqlanmasına, hər bir materialını aldım. Bura işıqlamada verdim. Bugünkü gündə də onun açılışına gəlmişik bura. Bayrağın deməli kraskalanması, projektorların alınması siz tərəfindən və bayraq da ana tərəfindən alınmışdır. Və bu atalar da hər birisi sizə dəstək oldu, kömək oldu. Allah köməklər olsun. Bayrağı qalxızaq, sonra çıxış eləyən yoxsa? Bəli, lap yaxın. Buyurun analar, buyurun sizə əfəmi, buyurun Əhməd əlamə. Hamı, atalar hamısı yaxın gəlsin. Hamı yaxın gəlsin. Gəlin, birləşin, bayraq ətrafında birləşin. Bizim qurur yerimizdir. Hamı, bayraq ətrafında birləşin. Siz bayraqda tutun, mən yavaş yavaş çəkim qalxsın. Bayrağımız hər bir zaman yüksəkliklərdə dalğalansın. Amin inşallah. İlk öncə ilə axsaqqalımız buyursun. Biz bugün Qəhrəmanlar Parkında möhtəşəm bayrağımızı uzatmağa gəlmişik. Gülmürə ananın aldığı bayrağı Əhmədəlinin oğlunu yuxuda görməyi doğrudan da bizim işimizə çox böyük təkan verdi. Bu bayrağın yüksəlməsində bütün şəhid ailələri, ataları toplaşdı. Əhmədəli kişiyə kömək, Gülmürə anaya kömək məqsədi ilə bu bayrağı yüksələrə qaldırdıq. Allah şəhidlərimizə rəhmət eləsin, yerləri cənnət olsun. Amin inşallah. Buyurun. Mən də bura gələn insanların hamısı salamlayıram. Əlbəttə ki, bugün bizim bura yığışma səbəbimizin təsadüf deyil burada. Əhməd Əli qardaşımızın evladını Allah rəhmət eləsin. Elə də onun sahəsində bütün şəhidlərimizə rəhmət eləsin. Yəni, həqiqətən deyirlər ki, şəhidlər ölmür. Bu, bugün aşkar. Görünür ki, həqiqətən şəhidlərimizin ruhu azaddır. Hər bir vaxt bizim, belə deyək, görə bilmədiyimiz işləri bizə yol göstərir. Nətər deyim, Allah bütün hamısına rəhmət eləsin. Amin inşallah. Bu bayrağı əlbəttə ki, bu işlər hamısı, bizim burada görünməyən işlərimiz var, çoxdur.
tek bayrak değil, burada gene de hasarlarımız, hele düzenlenen işlerimiz var. İnşallah Allah'ın kömeğiyle gelecekte de bile bunları İnşallah. Yerine getireceğiz. Allah korusun. Ben de koşulumun başlayan sözlere Allah kömekleri olsun. Kim eziyet çekip Allah rahmet eylesin balalarına. Allah bütün şehitlerimize rahmet eylesin. Amin inşallah. Gazilerimize can sağlığı versin. Ben de Ahmet Alemya çok sağ ol deyirəm ki Allah şehitlerimize rahmet eylesin. Ahmet Alem de getirdi burada bu klapanlar vurma, bayrak. Gülmür Arın Allah balasına, balalarımıza rahmet eylesin. Allah şehitlerimizin hamısına rahmet eylesin. Amin kardeşim. Allah o gün olmasın ki biz şehitleri yaddan çıxaraq. Həmişə şehitler bizimdədir. İnşallah. Allah bütün şehitlerimize rahmet eylesin. Bu parkın salınmasında əziyyət olanların hamısına Allah ömür versin. Sağ ol. Allah bütün şehitlerimize rahmet eylesin. Gülmür Anıya da çok teşekkür ederim. Ahmet Ali kardeşine ki bugün onların sayesinde bu bayrağımız uzaldı. Hatta balalarım da sayesinde. O balalar da yaddan çıxmamalar, şehit balalar. Sağ olsun ki de anenin atadaki yerine getirdiler ahiret kaptı. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah kimi məzif, lan kimi kimi olsun. Şəhidlər bizim qurur yerimizdir. Bayraq da bizim qurur yerimizdir. Allah bizim bayrağımızı daha da uzaq yerlerden dalgalandırsın. Bizi yaradan Allah. Devletimizə dəyməsin. Devlet başçımıza dəyməsin. Rayon rəhbərçiliyimizə dəyməsin. Bütün şəhid atasına, anasına dəyməsin. O gözə görünməz Allah, bizi yaradan Allah. Heç vaxtı bir də bizə pis gün göstərməsin. Həməşə bizi bir eləsin, mehriban eləsin, şirin eləsin, daimi bir yerdə olar. Bir söz soruşmaq olar. Bəli. Neçə ildir oğlun şəhid olub? 11 ildir. 11 ildə neçə ildir olar ki, o yuxunuza girirdi? 5 ildir mən onu yuxuda görmürdüm. Bu mənim yuxuma haradasa bir həftə kimi belə olar girdi. Mən elə onu Allah köməkləri olsun şəhid ataları ilə bir yerdə məsləhətləşdim, dedim ki, kardeş, benim böyle evladım yuxuma girip, ben böyle bir iş neyinemeliyim? Onlar deyir ki, Ahmet abi, o senin yuxuya girse, özünün imkanın yoksa, biz de senin yanında destek. Gel bu işi, bu eliye koy, onun ruhu şad olsun. Allah köməyiniz olsun. Allah köməyiniz olsun. Buyur ana. Ben her zaman bize çekilişler gelende kardeş, ister televizyadan olsun, ister YouTube kanallarına. Önceden deyirəm ki, Mehmet hakkında elə bir sözler diyeceğim ki, xatirələri mənlə yaşadı. Amma istəyirsəm çəkir sonda donuram. Bəli. Bu nədən asılıdır bilmirəm. Çünki o ürəyimdə doludur. O qədər istəyirəm Məhəmməddən danışım, belə hərəkətlər dedi, bu sözlər dedi. Amma həmin vaxtı donuram. Bilmirəm hardan başlayam, hardan qutaram. Nəyi danışam? Bilmirəm. Amma bir onu bilirəm ki, oğlum, nə qədər həyatda yaşayıram, sənin nə qədər arzularım var. Nə qədər istəklərim var, Bəli. Sənin üçün yaşayacağım, onların hamısını eləyəcəm. Bugün bir arzu yerinə yetirdim, anan qurban sağa. Üzü istəyirəm hamıda. O, düzdür, evlat evlatdır hamısı, amma Məhəmməd mənim ən zəif nöqtəmdir. Ən, belə nə bilmək, Məhəmməd adı gələndə ondan ötəsini bilmirəm mən. Mən bugünləri Məhəmmədin bir arzusunu yerinə yetirdim. Oğlum, elə yaşayacağım ki, sənin adına ləğ olacağım. Oğlum, elə hərəkət eləyəcəm ki, sənin arzuları həyatda hamısını yerinə yetirəcəm. Bir Allahın izniyle. Amin inşallah. Bütün balalara canım qurban. Onların Amin. Hamısının qarşısında mən anası baş əyirəm. Onların hamısına borçluyam həyatım boyu. Çox sağ olun. Burada da kim nə əziyyət çəkib, bir daşı daş üstə qoyan insanların bəli, bəli. Hamısına təşəkkür eləyirəm. Allah hamısına sağ ol deyirəm. Var olsunlar. Əlləri ilə, xərcləri ilə. Allah hamısından razı olsun. Bəli, amin. Çox sağ olsunlar. Biz bugün bura yığışmışıq. Elə bir günə təsadüf eləyir ki, doğrudan bugün ayın 25-idir. Bilirik ki, bu gecə Xocalıda soyqırım baş vermişdi. 25-dən 26-sına keçən gecə. Azərbaycan xalqına soyqırım törəndi. Uşaqlar, qocalar qətlə yetirildi vəhşicəsinə. Amma orada 25 uşaq hər iki valideynini itirdi, yetim qaldı. Ata sığalından, isti ana qucağından məhrum oldular. Onların birinin bir çıxışına baxmışdım. Dedi, biz böyüdükcə Xocalı faciəsi bizlə bərabər bizim içimizdə böyüdü. Yəni o yük o qədər ağır idi ki, onlar üçün o işgəncə oturama. Amma mən, bax, bütün o şəhid olanlar,
İstər birinci Qarabağda, istər ikinci Qarabağda şəhid olan bütün ailələrin qarşısında baş əyirəm. Və bax bu soyqırımı, bu faciəni bizim alnımızdan silən bugünkü gündə o 3000 şəhidin atasına, anasına xüsusi təşəkkürüm var ki, az da olsa o işgəncəni, necə deyim, qəlbimizdən sildi. Az da olsa yaramıza su səpirdi. Düzdür, tarixi faciələr heç vaxt unudulmur, o yaddan çıxmır. O insanlar ki, o travmaları yaşayıblar, yəni çox acınacaqlı bir haldır. Amma buna baxmayaraq, bugünkü gündə necə ki Gülmira ana bugün bax burada bu bayrağı dalğalandırdı. Bu bizim zəfər bayrağımızdır, bu onun evladının arzusuydu. Necə ki Əhməd Əli əminin şəhid evladı yuxusuna girərək bir işıq yolu göstərir ki, bir ipucu verir ki, mən bunu istəyirəm, ürəyindən keçir bir şəhid atası da onu eləyir. Eləcə də o 3000 şəhidimiz bugünkü gündə Qarabağda zəfər bayrağını dalğalandı, üzümüzü ağ etdi. Mən hər kəsə təşəkkür edirəm. Amma gecə misra bir şeir demək istəyirəm ki, qalxan bayrağımız bir daha inməz. Qarabağ bizimdir, bizimdir yenə. Allah şəhidlərimizə rəhmət eləsin, məkanlar cənnət olsun. İnşallah bayrağımız hər zaman yüksəklərdə dalğalanar. İnşallah. Allah şəhidlərimizə rəhmət eləsin, yürəyiniz rəhmət olsun. Əhməd Ələm, Allah köməyin olsun ki, sən də belə bir şey elədin. Uşağı azı yuxuva girdi, sən də onun arzusunu yerinə yedin. Allah gözəl bana rəhmət eləsin. Kimin nəziyyəti olub Allah. Hamı köməyə olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Bacı, Allah sağ da can sağlığı versin. Bu balalarını da xoşbəxt eləsin. Məhəmmədə və Əhmədin təfsalında cəm şəhidlərimizə danan Allah rəhmət eləsin. Kimin də əziyyəti olub. Amin. Allah onların da canı sağ eləsin. Amin. Buyur. Mən də öz növbəmdə bu parkın bu ərsiyə gəlməsində əməyə və əziyyəti keçənlərin hər birinə sonsuz təşəkkürümü bildirirəm. Şəxsən belə deyəndə, mən öz gözümün şahidi olmuşam bu parkda. Açılışına qədər gecədən səhərə kimi işləyən insanları mən burada görmüşəm. Onların da hər birinə sonsuz təşəkkürümü bildirirəm. Haqların halal etsinlər. Allah bütün şəhidlərimizə rəhmət eləsin və sizə də sonsuz təşəkkür. Çox sağ olun. Çox sağ olun. Mən də bütün şəhid atalarına, eləcə də anamıza təşəkkürümü bildirirəm ki, bugünkü gündə sabahları əlbəttə ki, müəllimənin vurğuladığı kimi Xocalının il dönümüdür və bugünkü gündə məhz qərarı alındı ki, məhz bugünkü gündə bayrağımız dalğalansın. Mən bir də bir kiçik şiir parçası ilə inşallah fikrimi bildirərdim. Ucalıb göylərə bir daha enməz. Şanlı istiqlalın məşəli sönməz. Sənə məhəbbətim bitməz, tükənməz. Üç rəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım. Yaşılın İslamın haqqın yoludur. Mavi Ulu Türkün polad qoludur. Qırmızı millətin çağdaş yoludur. Üç rəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım. Şöhrətəm canımsan damarda qanım. Hazıram uğrunda odlara yanım. Fədadır yolunda həyatım, canım. Üç rəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım. Bu qəhrəmanlar məkanının tikilməsində əlbəttə ki, el birliyinə bura tikildi. Muğanlı kəndindən də burada əziyyət çəkən insanlar çoxdur, saymaqla qutamaz. Amma biri şəxsən ilə birimizin yanımızdadır, Eldəniz qardaşımız da bir... Sağ olun, var olun, əzizlərim. Siz Allah şəhidlərimizə rəhmət eləsin, Allah Allah yerin cənnət eləsin. Mən həməşə deyirəm, mən sizlərin qarşısında mənə əziyyət çəkirəm danışmağa. Nə qədər həyatda biz varıqsa, biz şəhid valideynlərinə borçluyuq. Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Yarın bərbə şeydir.